Sevginin mətbəxindən hər kəsə salam. Bugün sizlərə ən rahat üsulla börülcən kompotu necə hazırlanır onu izah edəcəm. Hazırlanma qaydası ilə tanış olmazdan öncə kanala abunə olaraq mənə dəstək olmağı unutmayın. Gəlin indi hazırlanma qaydası ilə tanış olaq. İlk öncə börülcənləri yaxşıca yuyuram. Yuduğum börülcənləri süzgəcə əlavə edirəm ki, suyu tam süzülsün. Börülcənləri şüşənin içərisinə əlavə edirəm. Şüşənin hər birinə börülcən əlavə etdim. İndi isə üzərinə 180 qram şəkər tozu əlavə edirəm. Şüşələrin hər birinə qaynar su əlavə edib qapağını bağlayıram. Şüşələrin hər birini qaynar su tökdüm, qapağını bağladım. İndi isə tərs çevirirəm və silkələyirəm ki, şəkəri tam ərisin. Bu vəziyyətdə 5 dəqiqə saxlayıram. Kompotları ədyala büküb bir gün saxlayıram. Tam soğuduqdan sonra isə açıram. Və budur artıq. Kompotlarımız hazırdır. Çox gözəl alındı. Ən rahat üsulla hazırlanan kompot budur. Əgər siz də bəyəndinizsə, kanalıma abunə olaraq mənə dəstək olmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Gələn videolarda görüşənədək.